Bakı'da maskalı şəxs poçta hücum edib. Hadisə Nizami rayonunda yerleşen 31 saylı poçt məntəqəsində qeydə alınıb. Nizami rayon polis idarəsindən verilən məlumata görə şəxsiyyətin məlum olmayan maskalı şəxs tapanca və bıçaqla poçta hücum edərək oradan 287 manat pul götürərək hadisə yerindən uzaqlaşıb. Hazırda polis hadisəni törədən şəxsin müəyyən edilərək tutulması istiqamətində işlər aparır.